çəkəyim də görəndə. Kişilər balıq tutublar. Mən balığı istəyirəm sizə göstərim. Yox, bir dənə keçəcək. Baxın bunun böyüklüyü. Bu balığa. Bu çox böyük bir balıq var. Qızıl balığı. Bu ağdam şah bulaqda. Bu da qızıl balıq. Çox maraqlı. Ağdam şah bulağında balıqçılıqda. Parir balığı çıxır kardeşler. İstəyərlərimiz Allah buyurur. Bu birisi də ki, yekanı. Parir balığının. Bu ne balığıdır? Bu da çəkir. Sazan deyirlər, çəkir deyirlər. Əla, əla. Parir balığının ikrasıdır. Bala sazan. Bəli, bəli. Bu sazan budur. Əsıl sazan budur. Akşama silərin yeməyimiz. Yəni bu torpaqda ac qalmaq yoxdur da. Bəli. Boldur, bolluqdur. Bəli. Ocağımız da yanır. Gəlin ekranda çəkək. Əmənə gəlir. Bu da ikra. Bunu çəkək. Bir də həmən balıqdan ikra çıxdı. Hazır. Bunu aparaq atıq suya çoxaldı. Qırmızı ikra. Qırmızı ikra. Onlar yemirlər. Qırmızı ikra. Nəsə vururlar. Onlarla yemirlər.